Dövlət Su Ehtiyatları Agentliyinin Ağdaş Su Meliorasiya Sistemlərinin İstismar İdarəsi çay məcralarını lil və maneələrdən təmizləyir. Bu işlər suyun sərbəst axınını təmin edərək, həm də yaşayış məntəqələrini və əkin sahələrini sel və daşqın təhlükəsindən etibarlı şəkildə qoruyur. Çay məcrasında təmizləmə işləri aparılır. Gələn daş çuxurları, ağır materiallar aradan qaldırılır. Sahil bərkitmə işləri geniş büdcət alır. Deməli, bu işlərin həyata keçirilməsi gələcəkdə sel sularının ötürülməsində böyük rahatlıq yaradır. Əkin sahələrinin, fermerlərin, obyektlərinin və digər işlərdə dağıntıların əmələ gəlməməsi üçün böyük vüsət alır, böyük töhfələr verir. Aran bölgəsində yerləşən Ağdaş rayonunda kənd təsərrüfatının inkişafı birbaşa su təminatından asılıdır. Bu məqsədlə suvarma kanallarının lildən və kolkozdan təmizlənməsi işləri mühüm xarakter daşıyır. Kanalların örtücülük qabiliyyətinin artırılması, suyun manisiz və sürətlə əkin sahələrinə çatdırılmasını təmin edir. Torpaqlar vaxtında suvarılır və bu da birbaşa məhsuldarlığın yüksəlməsinə, eləcə də fermerlərin işinin asanlaşmasına xidmət edir. Ağdaş rayonunda Türyançay çayından qidalanan sağ və sol sahil kanallar üzərində pilot layihə kimi SCADA sistemləri qurulmuşdur. Sağ sahil 25 km, sol sahil 11 km olmaqla tamamilə beton üzüyə alınmış, üzərindəki hidrotexniki qurğular tam yeniliklə əvəz olunmuş və SCADA sistemi qurulmuşdur. SCADA sisteminin məqsədi idarəetməni mərkəzləşdirmək, suya əlçatanlığı asanlaşdırmaq, bütün suvarma sistemlərini suyu bərabər bölüşdürməkdən ibarətdir. O sistem ağırlı sistem olmaqla yanaşı birbaşa mərkəzdən idarə olunur. Suvarma sistemlərinin yaxşılaşdırılması fermerlərin suya əlçatanlığını əhəmiyyətli dərəcədə artırıb. Əvvəllər su çatışmazlığından əziyyət çəkən təsərrüfatçılar artıq suya daha rahat çıxış əldə edirlər. Bu müsbət dəyişiklik kənd təsərrüfatının ümumi inkişafına təkan verməklə yanaşı məhsulun keyfiyyətini və miqdarını yüksəldir. Nəticədə isə fermerlərin gəlirlərinin artmasını təmin edir. Allaha şükür günümüz yaxşıdır. Son vaxtlar suvarma ilə bağlı çox rahatlaşıb işimiz. Son vaxtlar kanallarımızda gözəl bərpa işləri gedir, betonlama işləri gedir. Qeyd edək ki, Ağdaş Su Meliorasiya Sistemlərinin İstismar İdarəsi əhalini keyfiyyətli və dayanıqlı içməli su ilə fasiləsiz olaraq təmin etmək üçün işlərini günün tələblərinə uyğun olaraq qurub. İçməli su təminatında fasilələrin yaranmaması üçün su xəttlərində baş verən qəzalar operativ olaraq aradan qaldırılır.